Avqustun 22-si saat 12:00-dan 12:25-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Əzizli, Aşağı Şorca və Dərə yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Yellicə və Gədəbəy rayonunun Dalyurt yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub, Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb.